Gəncədə Xəmsə Park adlı əyləncə ticarət məkanında yeni istifadəyə verilən Sinema Plus kinoteatrının açılış mərasiminə yüzlərlə kinosevər, incəsənət xadimləri və ictimaiyyətin nümayəndələri qatılıb. Mərasimdə Gəncədə ilk müasir standartlı kinoteatrın açılması tarixi hadisə kimi dəyərləndirilib və bildirilib ki, Sinema Plus Xəmsə ən yeni barko nəslindən olan proyektorlar, yüksək parlaqlığa malik kino ekranlar və ən həssas audio sistemləri ilə təchiz olunub. Açılış mərasimində Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyev yeni kinoteatrın istifadəyə verilməsini mühüm mədəni hadisə kimi dəyərləndirib və kinosevərləri təbrik edib. Bu günləri biz ilk dəfə olaraq son 25 ildə Sinema Plus kinoteatrını açdıq. Bu deməkdir ki, Gəncə şəhərində artıq sərbəst və dünya standartlarına uyğun olan bir kinoteatr fəaliyyət göstərəcək və Sinema Plus kinoteatrlar şəbəkəsi təkcə Gəncədə deyil, Bakıda da bir neçə kinoteatrları fəaliyyət göstərir və bu deməkdir ki, biz bu layihəni təkcə Gəncə şəhəri üçün deyil, bütün Gəncənin ətraf regionları üçün nəzərdə tutmuşuq. Mən demək istəyirəm ki, bütün Gəncə əhlinə kinoteatr ümumiyyətlə layihə olaraq çox maraqlı bir layihədir. Çünki burada insanlar həm maariflənir, həm intellektual layihə olaraq insanlara xoş filmlər və xoş seyirlər edirlər və həm filmlərə rus dilində, ingilis dilində, Azərbaycan dilində, rus dilində baxa biləcəklər. Açılış mərasimindən sonra yeni kinoteatrın ekranlarında ilk olaraq Heydər Əliyev fondunun dəstəyi ilə çəkilən Əbədi Ezamiyyət və Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən sənədli filmlər nümayiş edilib. Sinema Plus Xəmsə ümumən 461 nəfər tamaşaçı tutumlu 5 nümayiş zalından ibarətdir. Kinoteatrın zalları Avropa istehsallı, yüksək dərəcəli, rahat kreslolarla təchiz edilib. Dizayn işlərini dünyada 500-dən çox kinoteatrın dizayn işlərini reallaşdıran Kanadanın Mesbur Smith Architects şirkəti yerinə yetirib. Gəncədə siz ən müasir filmlərinə vaxtı-vaxtında baxa seyredə biləcəksiniz və hal-hazırda, misal üçün, ayın 5-də Kapitan Amerika filmi həm Amerikada start edəcək, həm eyni zamanda Azərbaycanda da start edəcək və Gəncə Xəmsə Parkda Sinema Plus kinoteatrında Gəncədə Xəmsə Parkda start edəcək. Ayın 12-sində Angry Birds kinoda multiplikasiya filmi olacaq. O da demək eyni zamanda Amerikada nə vaxt ki, o zamanda Amerikada start edəcək, burada da o zaman start edəcək. Gəncəli tamaşaçılar burada filmləri 2D və 3D formatlarında seyr edə biləcəklər. Qiymətlərə nəzər yetirdikdə, burada onlar münasib qiymətə satılır. Gündüz seanslarına biletlər 2 manatdan 3 manata dək, axşam seanslarına 5 manatdan 6 manata dək təklif edilir. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.